Yeni Azərbaycan Partiyası Masallı Rayon Təşkilatının video formatda 10-cu hesabat konferansı keçirilib. Hesabat məruzəsi ilə çıxış edən YAP Masallı Rayon Təşkilatının sədri Seyfəddin Əliyev bildirib ki, müstəqil Azərbaycan Respublikasının banisi Ulu Öndər Heydər Əliyev tərəfindən müəyyənləşdirilən siyasi kursun ölkə prezidenti İlham Əliyev tərəfindən qətiyyət və sədaqətlə davam etdirilməsi nəticəsində ölkəmiz ildən ilə qüdrətlənir və inkişaf edir. Seyfəddin Əliyev qeyd edib ki, hazırda rayon təşkilatının 11.363 nəfər üzvü var. Onların 3.543 nəfərini qadınlar, 3.416 nəfərini isə gənclər təşkil edir. Sonra YAP Masallı Rayon Təşkilatının Nəzarət Təftiş Qrupunun sədri Baba Həsənovun hesabat mərcəsi dinlənilib. Müzakirələr zamanı çıxış edən Masallı Rayon İcra Hakimiyyətinin başçısı Şahin Məmmədov, Milli Məclisin deputatları Məşhur Məmmədov, Anar İskəndərov, YAP Masallı Rayon Təşkilatı Gənclər Birliyinin sədri Bəxtim Qarayev, rayon təşkilatının şura üzvləri, Masallı Dövlət Regional Kolleci Ərazi Partiya Təşkilatının sədri Vidadi Nəzərov, Heydər Əliyev Mərkəzi Ərazi Partiya Təşkilatının sədri, Heydər Əliyev Mərkəzinin direktoru Dilbər İbayeva hesabat dövründə görülən işlərdən bəhs ediblər. Konfransda çıxış edən YAP Mərkəzi Aparatının Təşkilat Şöbəsinin müdiri Əhliman Tağıyev bildirib ki, Ulu Öndər Heydər Əliyevin yaradıcısı olduğu, son 18 ildə İlham Əliyevin rəhbərliyi ilə uğurla inkişaf edən Yeni Azərbaycan Partiyası nəinki Azərbaycanın, Cənubi Qafqazın ən böyük siyasi təşkilatıdır. Onun sözlərinə görə, fəaliyyət göstərdiyi illər ərzində Yeni Azərbaycan Partiyası öz proqramında nəzərdə tutulan vəzifələri layiqincə yerinə yetirib. Bu baxımdan 7-ci qurultayda qəbul olunmuş qərarlar, partiyamızın sədri, Prezident İlham Əliyevin qurultayda qarşıya qoyduğu tövsiyə və tapşırıqlar hər bir partiya üzvü üçün yeni vəzifələr müəyyənləşdirir. Konfransda YAP Masallı Rayon Təşkilatının hesabat dövrü ərzindəki fəaliyyəti qənaətbəxş qiymətləndirilib.